Rejissor Martin Scorsese-nin İrlandiyalı ekran əsəri New York Kino Tənqidçiləri Dərnəyi tərəfindən ən yaxşı film adına layiq görülüb. Aktyor Joe Pesci isə ən yaxşı ikinci plan aktyoru adlandırılıb. Netflix şirkətinin istehsal etdiyi filmin çəkilişləri 10 ildən çox davam edib. Baş rollarda Robert De Niro, Al Pacino və Joe Pesci çəkiliblər. Oscar mükafatlı İspan rejissor Pedro Almodovarın ağrı və şöhrət işində oynayan Antonio Banderas xarici dildə olan filmdə ifasına görə ən yaxşı aktyor adına layiq görülüb. Kino tənqidçiləri ağır yaradıcılıq böhranı yaşayan yaşlı rejissordan bəhs edilən bu ekran işini avtobioqrafik film sayırlar. Biz Pedro Almodovarla birlikdə 8 film çəkmişik. Onun obrazını canlandırmaq gözlənilməz zövqdür. Bu mənim karyeramda ən gözəl təcrübələrdəndir. Laura Dern də Evlilik Hekayəsi və Kiçik Qadınlar filmlərində oynadığı rola görə aktrisa ən yaxşı ikinci plan aktrisası adına layiq görülüb. Belə bir gecədə iki fərqli filmə görə dostlarım tərəfindən mükafatlandırılmaq mühtəşəm hədiyyədir. Eyni ildə iki tam fərqli obrazı canlandırmaq hər aktyorun arzusudur. New York Kino Tənqidçilər Dərnəyi rejissor Quentin Tarantino-nu bir zamanlar Hollywoodda filminə görə mükafatlandırıb. Məlumat üçün deyək ki, New York Kino Tənqidçiləri Dərnəyi 1935-ci ildə yaradılıb. Təşkilatın üzvləri gündəlik, həftəlik qəzet və jurnalların və bir neçə onlayn nəşrin təmsilçilərindən ibarətdir. Yanvar ayında İsrailin cənubunda çox sayda sığırçının rəqsini izləmək mümkündür. Qışı burada keçirmək üçün Rusiya və Şərqi Avropadan gələn quşlar böyük dəstələr halında toplaşaraq yerli sakinlər üçün əsl şou göstərirlər. Sığırçınların bir araya gəlməsi onların təhlükəsizliyini təmin edir. Bu quşların əsas düşməni sayılan şahin və qırğılar bir qayda olaraq tək uçan quşlara hücum edirlər. Təbii instinktə əsaslanan sığırçınlar sinxron hərəkətləri edərək havada səmadan yerə düşən yarpaq, balina və göyərçin kimi müxtəlif fiqurlar əmələ gətirirlər.